Bir ölkənin qayda qanunları hazırlanarkən cəmiyyətin psixologiyası nə dərəcədə yəni nəzərə alınmalıdır? Yoxsa burada şərqli ya da qərbli olması fərq etmir? Mütləq şəkildə nəzərə alınmalıdır. Deməli, vahid beynəlxalq deyək ki, dəyərlər var. Ölkələrin konstitusiyaları demək olar ki, bir-birinə yaxındır. Eyni kriteriyalar, eyni müddəalardır. Amma bunun altında qanunlar hazırlanarkən mütləq şəkildə cəmiyyətin mənəvi psixoloji vəziyyəti, sosial vəziyyəti bunlar nəzərə alınmalıdır, mütləq ona uyğunlaşdırılmalıdır. Zorakı şəkildə bir cəmiyyətə uyğun olmayan dəyərləri tətbiq eləmək olmaz. Bəli. Və yaxud cəzalar veriləndə də o nəzərə alınmalıdır. Yəni, bəzi mənəvi cinayətlər var da, mənəvi motivli. Bəli, bəli. Orada təbii ki, cəza ola bilər, amma sərtlik dərəcəsi bir qədər fərqli olmalıdır. Tutaq ki, bizdə o daha ağır bir mənəvi cinayətdir. Tutaq ki, başqa ölkədə bu çox yüngül bir şeydir. Bunlar mütləq nəzərə alınmalıdır. Cəmiyyətin, deyək ki, öz meyarları, öz mənəvi dəyərləri, dövlətinə bağlılıq məsələləri var da, dövlətdən narazı qalmamalıdır. Tutaq ki, o başa düşməlidir ki, dövlət bu hüquq qanun deyib, bunun mənəvi yaşayış tərzini dəyişməyə çalışmır, onu çətin vəziyyətdə qoymur da. O inanmalıdır ki, bu dəyərləri dövlət qoruyur, təmin edir. Təbii ki, başqalarını nümunə gətirməklə, biz filan ölkədə belədir, filan ölkədə elədir, bu doğru deyil. Nə olsun filan ölkədə elədir ki, bizdə də yaxşı dəyərlər var, dünya bizdən onu götürür, xeyir götürmür. Çünki onlar öz cəmiyyətlərinin mənəvi, psixoloji, sosial vəziyyətlərini nəzərə alırlar. Ona görə bu mütləq vacibdir.